Aydındır. Mübariz müəllim, bəs siz Amerika Birləşmiş Ştatlarının vitse-prezidentinin Cənubi Qafqaza səfərini necə dəyərləndirirsiniz? Ümumiyyətlə, müzakirə olunacaq məsələləri yəni hansı kontekstdə ola bilər? Təşəkkür edirəm. Azərbaycanla Amerika münasibətləri son bir ildə xüsusən biz yeni bir inkişaf xəttinə çıxdığını müşahidə edirik. Və təbii ki, burada hər iki dövlətin liderlərinin xüsusi rolunu da biz qeyd eləməliyik. İki ölkə arasında münasibətlərdə regional məsələlərdən tutmuş, qlobal məsələlərə qədər müzakirə mövzusu olur və artıq qərarlar verilir. Bəli. Əvvəla biz avqustda Vaşinqtonda imzalanan sazişdən sonra belə deyək də Cənubi Qafqazda Azərbaycan-Ermənistan arasında münasibətlərin tamamilə yeni bir mərhələyə keçidinin şahidi olduq. Bu regional aspektdə olan hadisələrdir, proseslərdir və təbii ki, burada enerji təhlükəsizliyi məsələsi, terrorizmə qarşı mübarizə məsələləri və digər məsələlər də gündəmdə olur. Və əvvəllər də Azərbaycanla Amerika arasında münasibətlərdə bu məsələlər gündəm mövzuları olubdur. Azərbaycan NATO-nun sülh naminə tərəfdaşlıq proqramında da yüksək səviyyədə iştirak edən dövlətlərdən olubdur. Son dövrlərdə isə biz cəmi bir neçə gün bundan əvvəl Sülh Şurasının təsis olunması məsələsində Azərbaycan prezidenti İlham Əliyevin, Amerika prezidenti və dünya liderləri ilə birgə iştirak etdiyi tədbirdən sonra artıq tam olaraq deyə bilərik ki, qlobal problemlərin də həlli müzakirəsi Azərbaycanla ABŞ arasındakı məsələlərdə, görüşlərdə müzakirə olunur. Və təsadüfi deyil ki, Azərbaycan bu Sülh Şurasında ilk iştiraki razılıq verən dövlətlərdən olubdur. Və həqiqətən bizim üçün çox qürur vericidir ki, Azərbaycan prezidenti Amerika prezidenti ilə bir yerdə və orada cəmi iki dövlət rəhbəri ilə keçirilən görüş, o iki dövlət rəhbərindən biri məhz İlham Əliyev olmuşdur. Mən düşünürəm ki, Cənubi Qafqaz dünyanın geosiyasi mənzərəsinə ciddi təsir edə bilən bir region olaraq, Azərbaycan da Cənubi Qafqazın əsas söz sahiblərindən və buradakı təhlükəsizliyə cavabdeh olan əsas aparıcı ölkələrdən biri olaraq Amerika ilə müzakirə olunacaq bir sıra məqamlar və məsələlər gündəmdə olacaqdır. Təbii ki, bunların da ilk sırasında mən düşünürəm ki, biz artıq 2026-cı ildə hətta bunu müşahidə edə bilərik. Sülh sazişinin tam olaraq imzalanması, biz paraflanmasını müşahidə elədik, imzalanması və tamamilə bu məsələyə bütövlükdə son qoyulmasını müşahidə edə bilərik. Burada Amerika Birləşmiş Ştatlarının bu prosesdə, onun prezidenti Donald Trump'ın bu prosesdəki rolunu da tanımaq mümkün deyil. Eyni zamanda enerji təhlükəsizliyi məsələsi. Azərbaycan Avropanın və enerji təhlükəsizliyi məsələsində çox ciddi şəkildə rol oynayır. Biz Rusiya-Ukrayna müharibəsindən sonra müşahidə edirik ki, Rusiyadan keçən nəqliyyat dəhlizləri olsun, enerji məsələsində Rusiyanın davranışları artıq Avropanı, Qərbi çox ciddi şəkildə narahat etməkdədir. Bundan sonra Azərbaycanın önəmi ortaya çıxdı, bir daha təsdiqləndi və orta dəhliz məsələsində Azərbaycanın oynadığı rol, Çindən Avropaya, Böyük Britaniyaya qədər gedən ticarət dəhlizində Azərbaycanın oynadığı rol, ticarət, nəqliyyat, logistika məsələsində və bayaqları siz qeyd elədiniz, Zəngəzur dəhlizi məsələsi artıq burada tam olaraq, belə deyək, bir daha önəmi, əhəmiyyəti müzakirə və təsdiq olunacaqdır. Mən hesab edirəm ki, Zəngəzur dəhlizi məsələsi ilə də bağlı trip marşrutu, indi biz onu belə adlandırırıq. Ermənistan hissəsi, bəli. Bəli, yəni bu da gündəmdə müzakirə mövzularından biri olacaq. Baxmayaraq ki, Ermənistan ərazisindən keçir, deyək ki, trip marşrutu, amma bu marşrutun gerçəkləşməsində, təsdiqlənməsində və Ermənistanın da bunu qəbul etməsində Azərbaycanın təbii ki, şəksiz və birmənalı şəkildə rolu var. Bu məsələlər bu qədər önəmli məsələ və təbii ki, indi burada mədəniyyətdir, təhsildir, iqtisadiyyat və digər məsələlər də yəqin ki, hansı formada müzakirə mövzuları olacaqdır. Aydındır. Vensin Cənubi Qafqaza səfəri
bəs sülh kontekstindən hansı töhfələri verə bilər? Çünki biz hər zaman deyirik ki, Azərbaycan Ermənistana jest etdi, yanacağın daşınmasını həyata keçirtdi, daha sonra dəhliz verdi, amma Ermənistan heç bir jest etmir. Bu aspektdən yanaşsaq, çünki Vens həm də Ermənistana səfər edəcək. Bu aspektdən yanaşsaq, sülhlə bağlı Ermənistan tərəfindən hansı məsələlər həyata keçirilə bilər? Proqnozlarınız nədir? Təşəkkür edirəm. Bayaq fikrimdə qeyd elədim. 2026-cı ili, bu ili mən çox əhəmiyyətli bir il kimi görürəm. Sülh sazişinin imzalanması məsələsində və ümumiyyətlə bu məsələyə Azərbaycan-Ermənistan münasibətlərinin tam tənzimlənməsi ilə bağlı. Çünki Ermənistanda da bu il parlament seçkiləri ilidir və istər Paşinyan, istər onun komandası Azərbaycanın tələbi ilə konstitusiyaya dəyişiklik məsələsini və digər məsələləri fikirlər açıqlayaraq seçkidən sonraya saxladıqlarını gündəmə gətiriblər. Hətta sizə deyim ki, Zəngəzur dəhlizi ilə bağlı da çalışmalar artıq ölü nöqtədən tərpənibdir. Düşünürəm ki, bu prosesləri də ermənilər baş nazir Paşinyan məhz seçkidən sonraya tam olaraq gerçəkləşməsini nəzərdə tutur. O baxımdan 2026-cı ili önəmli saymaq olar. Əgər Ermənistanın növbəti dəfə cığallığı ilə bu proseslər pozulmazsa. Çünki biz tam astanasına gəlib çatmışıq bu məsələlərin və bu proseslərdə Amerikanın, onun prezidentinin də rolunu bayaq qeyd elədiyimiz kimi yenə də biz xüsusi olaraq vurğulamalıyıq. Amma mən sizə deyim ki, Azərbaycanın Ermənistana bu jesti müharibədən dərhal sonra da baş vermişdi. Bu cür jestlər müharibədən dərhal sonra da baş vermişdi. Yəni, bəlkə də dünya tarixində nadir görünən, bəlkə də heç görünməyən bir məsələ idi ki, qalib ölkə məğlub ölkəyə ilk əlini uzatmışdı, barışıq əlini uzatmışdı, sülh əlini uzatmışdı və bizim də tələblərimiz çox sadə bir tələblər idi. Yəni, bunlar qeyri-adi bir tələblər deyildi. Bunlar beynəlxalq hüquqda təsbit olunan tələblər idi ki, Ermənistan bunu qəbul etməsi lazımdır. Amma siz fikir verirsiniz, hətta həmin məsələnin özünü belə Ermənistan təxminən bir neçə il uzatdı. Yəni bu sülhlə bağlı. Ona görə də, lakin buna baxmayaraq Azərbaycan yenə də Ermənistan tərəfə istər taxıl, istər neftlə bağlı, benzinlə bağlı öz jestlərini etməkdədir. Hələ onu qeyd eləyək ki, ermənilər bayaq da vurğuladığım məsələyə gəlirəm, Zəngəzur dəhlizi ilə bağlı məsələləri ölü nöqtədən yeni-yeni tərpədirlər. Yəni, TRIP layihəsinin icrası ilə bağlı hər hansı bir şirkətin ora cəlb olunması, orada işlərin həyata keçirilməsi, halbuki Azərbaycan işğaldan azad olunmuş və ermənilər tərəfindən dağıdılmış ərazidə belə nəqliyyat, kommunikasiya məsələlərini yüksək səviyyədə icra edib, Ermənistanla şərti sərhəddə qədər demək olar ki, biz çatdırmışıq. Naxçıvan hissəsində də işlər artıq sürətlənibdir. Bu mənada mən düşünürəm ki, istər Amerikanın prezidentinin, istər vitse-prezidentinin Cənubi Qafqaza bu səfəri, Azərbaycanla Ermənistan rəhbərləri ilə görüşü bu önəmli məsələlərdə də xüsusi bir rol oynayacaqdır. Bizim ən çox gözləntimiz təbii ki, sülhlə bağlıdır. Azərbaycan-Ermənistan arasında sülh sazişinin tezliklə bağlanması ilə bağlıdır. Yəni, mən düşünürəm ki, indi Ermənistan tərəfindən də bir neçə il əvvələ baxanda olumlu açıqlamalar verilməkdədir. Paşinyanın da bu günlərdə verdiyi, səsləndirdiyi fikirlər və Qarabağdakı separatçılıqla bağlı, separatçılarla bağlı atılan addımları da müsbət qiymətləndirmək olar. Ermənistanda, belə deyək də, anti-Azərbaycan ovqatına köhlənən qrupların zərərsizləşdirilməsi istiqamətində atılan addımları da müsbət qiymətləndirmək olar ki, başda kilsə gəlir təbii ki. Bütün bunlar hamısı hesab edirəm ki, müsbət məqamlardır. Amma biz, mən bayaq qeyd elədiyim fikri təkrarlamaq istəyirəm, əgər Ermənistan növbəti dəfə öz ona verilən şansı düzgün doğru dəyərləndirməzsə, biz bu sülh sazişi ilə bağlı məsələdə yenə də ləngimələr ola bilər. 30 il ərzində biz Ermənistana çağırış elədik və 30 il ərzində onlar bizim çağırışı diqqətə almadılar. Bugün görürsünüz, onlar 30 il əvvəlki məsələlərə qayıdırlar. Yəni, istər ticarət əlaqələri, taxıl bizim onlara verməyimiz üçün dəhlizə icazə verməyimiz, istər benzin, istər neftlə bağlı. Hansı ki, illər əvvəl biz bunu təklif eləmişik. Biz bunları illər əvvəl gerçəkləşdirə bilər və bu qədər qan-qadaya, bu qədər gərginliyə də ehtiyac olmazdı. Mən düşünürəm ki, bu dəfə onların doğru qiymətləndirməsi lazımdır və bütün dünyanın gözü qarşısında avqust ayında
keçən il avqust ayında Vaşinqtonda bütün dünyanın gözü qarşısında onlar bu sənədə də imza atdılar, parafladılar və bu həm də belə deyək də, bütün dünyaya bir vəd idi ki, biz bu məsələləri gerçəkləşdirməyə hazırıq. Əgər bunu etməsələr, düşünürəm ki, bu dəfə daha ağır bir şəkildə ya cəzalandırılmalıdırlar və bu məsələnin də qarant rolunda çıxış edən artıq dünyanın təbii ki, nəhəng super dövlətidir. Mən düşünürəm ki, bütün bu məsələləri nəzərə alsaq, bu prosesin ləngiməməsinə çalışması lazımdır Ermənistanın. Və Amerikanın da xüsusi diqqətində olan bir məsələdir. Siz təsəvvür edin ki, dünyanın super dövlətinin rəhbəri artıq neçənci dəfədir ki, Azərbaycanla Ermənistan arasında sülhə nail olunması ilə bağlı fəaliyyətlərindən, məsələlərdən qeyd eləyir. Yəni, bu baxımdan mən düşünürəm ki, bu məsələləri tez bir zamanda Ermənistanın nəzərə alıb, razılaşması və gerçəkləşdirməsi lazımdır. Aydındır. Deməli, verilişin əvvəlində siz Azərbaycan, ABŞ münasibətlərini eyni zamanda imzalanan əməkdaşlıqla bağlı bir sıra fikirlər irəli sürdünüz ki, Azərbaycanla hansı istiqamətlərdə əməkdaşlıq belə deyək ki, gələcəkdə olacaqdır. Burada mən Ermənistanla əməkdaşlığı istəyərdim vurğulayaq. Orada deməli nüvə əməkdaşlığı məsələsi var idi ABŞ ilə Ermənistan arasında. Soruşmaq istəyərdim ki, ümumiyyətlə Metsamor Atom Elektrik Stansiyasındakı təhlükənin aradan qaldırılmasına yönəlib bu əməkdaşlıq, yoxsa təhlükənin artırılmasına yönəlib? Çünki bu aspektdə sırf Ermənistan-ABŞ əməkdaşlığında məhz bu nüvə əməkdaşlığı sayəsində ekspertlərdə müəyyən narahatlıq var. Mən təşəkkür edirəm sizə. Deməli, hesab edirəm ki, Metsamor Atom Elektrik Stansiyası ilə bağlı və nəzərə alanda ki, hansı ölkədə yerləşir, onların bu məsələləri idarə etmək üçün nə qədər potensialları var, Ermənistanı nəzərdə tuturam. Bölgə üçün, region üçün hələ də risk mahiyyətini daşıyır. Bunu belə deyək də, ekspertlər də bunu təsdiqləyirlər. Bununla bağlı dəfələrlə məsələlər də gündəmə gəlibdir. Bununla bağlı məqamlar da müntəzəm olaraq istər Azərbaycan tərəfdən, istər Türkiyə tərəfdən və müxtəlif təşkilatlarla birgə həmin o təşkilatların müzakirəsində və dünya arenasında bu məsələlər təqdim olunubdur. Biz, belə deyək də, biz illərlə Rusiyanın da yanlış istiqamətdə addım atdığını, Ermənistanla bu şəkildə əməkdaşlıq və Qarabağın işğalda saxlanılmasına dəstək verməsini də illərlə biz bu fikirləri gündəmə gətirirdik. Amma rəsmi Moskva bu məsələləri göz ardı edirdilər. Bu günlər artıq nə baş veribdir? Yəni, Ermənistan faktiki olaraq bir dövlət olaraq mövcudluğunu Rusiyaya borclu olan Ermənistan tamamilə Rusiyaya qarşı anti-Rusiya ovqatına köhlənərək, belə deyək də, regiona, Avropa İttifaqını daşımaqda və başqa addımlar atmaqdadır. Mən düşünürəm ki, Metsamor Atom Elektrik Stansiyası ilə də bağlı Azərbaycanın, Türkiyənin, beynəlxalq təşkilatların, mütəxəssislərin narahatçılıqlarını Amerika tərəfinin də diqqətə alması lazımdır. Və illər sonra Azərbaycanın dedikləri təsdiqlənirsə, mən düşünürəm ki, bunu bəri başdan bu məsələlərdə nəzərə alıb addımlar atılması önəmli olar. Müxtəlif sahələr üzrə Ermənistanla Amerika arasında müxtəlif sahələr üzrə də əməkdaşlıqlar gerçəkləşdirə bilər, yəqin ki, gerçəkləşdirəcəklər də. Amma məhz bu məsələdə mən düşünürəm ki, narahat edici məqamlar hələ də öz aktivliyini saxlayır. Amma mən inanmaq istərdim ki, bu təhlükə Amerika tərəfi və böyük dövlətdir, orada bu sahədə və bütün digər sahələr üzrə çox böyük mütəxəssislər, şirkətlər, təşkilatlar var. Onlar bu problemin daha da böyüməsi və region üçün, təkcə region üçün deyil, həm də dünya üçün, yəni Atom Elektrik Stansiyası məsələsi çox həssas məsələdir. Dünya üçün də təhlükəli bir hala gəlməsi istiqamətində deyil, onu cilovlayaraq, yəni uyğun bir istiqamətdə istifadə olunması üçün o səylərini, o addımlarını atacaqlar. Və mən düşünürəm ki, Ermənistan, belə deyək də, bu çağırışlara qulaq asaraq, çünki biz xatırlayıram ki, iki ölkə arasındakı müharibədən bir müddət sonra şərti sərhəd ərazilərimizdə Ermənistan Amerikanın bir şirkəti ilə orada ekoloji məsələlərə çox ciddi şəkildə ziyan vura bilən bir əməkdaşlıq həyata keçirmək istəyirdi. Azərbaycanın sərt şəkildə münasibəti, etirazları bu məsələnin qarşısını aldı və istər Ermənistan,
istər həmin o X Amerika şirkəti, kimlər ki, ora cəlb olunmuş. Mən düşünürəm ki, burada da ermənilər bilərəkdən bu addımı atırdılar. Onlar bu məsələlərdən geri çəkildilər. Bu mənada mən mütəxəssislərin rəylərini və fikirlərinin diqqətə alınacağına inanıram, ümid edirəm. Və Amerika Birləşmiş Ştatlarının bu məsələdə iştirakı da müsbətdir. Azərbaycan tərəfinin də yeri gəldikcə bu narahatçılıqları, lazımi məqamları Amerika tərəfinə verməsi hesab edirəm ki, işin ancaq müsbət tərəfinə doğru istiqamətlənə bilər. Gerçi yenə qeyd etmək istəyirəm, Amerika ilə Ermənistan arasında əməkdaşlıqlar ən müxtəlif sahələrdə həyata keçirilə bilər. Məhz bu nüvə məsələsində son dərəcədə, nüvə atom elektrik stansiyası ilə bağlı məsələdə son dərəcədə ehtiyatlı olmaqda fayda var. Və unutmaq olmaz ki, biz müharibə bitib, üzərindən 5 ildən çox vaxt keçsə də belə, hələ də bir sıra məsələlərdə o narahatçılıqlar, o gərginliklər, yəni tam olaraq məsələlər bitməyibdir. Və iki ölkə arasında Cənubi Qafqaz kimi həssas bir yerdə istər ekoloji məsələdə olsun, istər atom elektrik stansiyası məsələsində olsun, istər hərblə bağlı, silahlanma ilə bağlı məsələlərdə olsun, dünya dövlətləri son dərəcədə diqqətli olmalıdırlar, yəni bu davranışlarda. İndi biz bir neçə gün bundan əvvəl Hindistanla bağlı məsələləri gündəmə daşındığını gördük və Hindistanın Ermənistanı bir silahlandırma cəhdləri təbii ki, bu region üçün fəlakətli nəticələr doğura bilər. Ən birinci də Ermənistanın özü üçün fəlakətli nəticələr doğura bilər. Ona görə də Amerika Birləşmiş Ştatlarında da onun hal-hazırda rəhbərlik eləyən, çox uzaq görən siyasətçilər var. Amerika Birləşmiş Ştatları bu məsələləri nəzərə alırlar. Başqa bir məqamı da yer gəlmişkən qeyd edeyim. Bugün səhv etmirəmsə, Avropa Şurasının 23 nəfər müharibə cinayəti törətmiş ermənilərlə bağlı fikirləri səsləndi və onlar yenə də qərəzə əl atırlar. Onun 4 nəfəri Azərbaycan tərəfi humanistlik göstərərək erməni tərəfinə təhvil verdi. Yəni bu məsələləri, yəni bu ən az 19 nəfərə düşübdür də bu say. Yəni bunu heç olmasa qeyd eləmək olar, amma biz qərəz müşahidə edirik. Onu demək istəyirəm ki, yəni böyük dövlətlər, beynəlxalq təşkilatlar Cənubi Qafqaz kimi həssas bir region üçün bu davranışlarında son dərəcədə diqqətli olmaları lazımdır. Biz indi, düzdür, Gürcüstanda hələ o problemlər qalır, ərazi bütövlüyü məsələsi qalır, amma ən azından Azərbaycanla Ermənistan arasında sülhə bu qədər yaxınlıq hesab edirəm ki, Cənubi Qafqaz da qaynar bir nöqtə olduğu üçün dünya üçün müsbət sülh belə deyək, mesajları vəd edir. Ona görə də bu məsələlərin xüsusi olaraq diqqətli olması lazımdır. Aydındır. Çox sağ olun, təşəkkür edirəm hər biriniz.